Real televiziyasının Rusiya bürosu efirdədir. Rusiya Federasiyasında təbii fəlakətlər davam edir. Belə ki, ölkənin Krasnodar vilayətinin Soçi şəhərində yağan güclü yağışlar səbəbindən yerli hakimiyyət orqanları əhalini evakuasiyaya hazır olmağa çağırıb və qeyd edim ki, Soçinin Adler və Xosta bölgələrində yağan güclü yağışlar səbəbindən çaylarda suyun səviyyəsi kritik həddə çatıb və ekspertlər qeyd edib ki, suyun səviyyəsi gün ərzində qalxmaqda davam edəcək. Və bu yağan yağışlar şəhərin bir neçə küçələrini, otelləri artıq su altında qoyub, küçələrdə insanların hərəkəti iflic olub, hətta bu sel küçələrdə avtomobilləri belə yuyub aparır. Və qeyd edim ki, güclü külək də var və həmçinin bu güclü külək damlar, evlərin damlarını belə uçurur və bir neçə qrup hazırda evakuasiyaya hazır vəziyyətdə dayanıb. İyun ayının 4-dən etibarən Soçidə güclü yağışlar və küləklər səbəbindən isə fırtına elan edilib. Və qeyd edim ki, təbii fəlakətlər təkcə Krasnodar vilayətində deyil, hətta paytaxt Moskvada da qeydə alınmışdı. Belə ki, 5 gün davam edən rekord istilərdən sonra paytaxtda güclü leysan yağışı yağdı və paytaxtın bir sıra hissələrində hərəkət iflic oldu, metro keçidləri su altında qaldı. Onu da nəzərinə çatdırmaq istərdim ki, sinoptiklər yaxın bir həftə ərzində paytaxt Moskvaya yenidən rekord istilərin gələcəyini bildirib. Realda qalın.